Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakı şəhər sakini olan bir nəfərin bank kartındakı pul oğurlanıb. Daxili İşlər Nazirliyindən Lent Azda verilən xəbərə görə, Nərimanov rayon polis idarəsinin 18-ci polis şöbəsinin əməkdaşları tərəfindən aparılan araşdırmalarla 4691 manat vəsaitin həmin şəxsin mobil telefonunda olan tətbiq vasitəsilə oğurlanması məlum olub. Oğurluq əməlində şübhəli bilinən 18 yaşlı Ən Aslanov müəyyən olunaraq polis əməkdaşları tərəfindən saxlanılıb. Binəqədi Rapay 4-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə isə bir nəfərin içərisində pulu, sənədi və bank kartı olan pul qabısını, sonradan həmin bank kartı ilə alış-veriş edərək vəsaitini oğurlamaqda şübhəli bilinən 42 yaşlı Ən Ramazanov müəyyən olunaraq saxlanılıb. Hər iki faktla bağlı araşdırmalar aparılır.